Samvel Babayan son vaxtlar Azərbaycanla birbaşa diyaloqun zəruriliyindən çox danışırdı. Qarabağın sülh yolu ilə təslim edilməsi üçün də təşəbbüslər irəli sürüb. Ermənistanın ictimai televiziyasına müsahibəsində o, Azərbaycan tərəfi ilə əlaqə saxladığını və onlarla hansısa yol xəritəsi üzərində razılaşdığını bildirib. Bu sözlərə Axaraza, erməni bloger İşxan Verdiyan, 1-ci Qarabağ müharibəsinin iştirakçısı, mülki azərbaycanlılara qarşı qəddarlığı ilə seçilmiş Samvel Babayanın Azərbaycandan həbs edilmədən çıxa bilməsi əsasən səbəbləri haqqında danışarkən deyib. O Babayanın sonrakı taleyinə və İrəvanın onunla bağlı planlarına da toxunub. Stat: Samvel Babayanın İrəvan tərəfindən Bakıya veriləcəyi ehtimalı sıfırdır. Çünki dünənki müsahibəsində o Qarabağ klanı ilə bağlı bir çox ifşa edici məqamlar açıb. Bu isə Nikol Paşinyana öz mövqeyini möhkəmləndirməyə və Ermənistan cəmiyyətində dəyərini yüksəltməyə böyük kömək etdi. Hətta Babayanın rəhbər vəzifəyə təyin olunması da mümkündür. Təəssüf ki, Ermənistanda Xocalı cəlladlarının yüksək vəzifələrə təyin edilməsi ənənəsi hələ də qorunub saxlanılır. Qarabağda qalan digər separatçı xuntanın nümayəndələrinin taleyinin qeyri-müəyyən qaldığını deyən bloger bildirib ki, əslində onların qaçmağa yerləri də yoxdur. Stat: Arayik və digərləri ilə bağlı mənim heç bir məlumatım yoxdur. Amma onların da gizli şəkildə Azərbaycanı tərk etmə imkanları var. İstər sarğılı və yaralı şəkildə, istərsə də kartof kisəsi şəklində, fərqi yoxdur. İmumi xaosda bəzi variantlar hələ də qalır. O da göz qabağındadır ki, Azərbaycan təhlükəsizlik qüvvələrinin Xankəndiyə daxil olması onlara yaxşı heç nə vəd etmir. Nə olursa olsun, çox qısa müddətdə bununla bağlı xəbərləri öyrənəcəyik. Onu da əlavə edək ki, Samvel Babayan onları Ermənistan sərhədinə adlayan kimi həbs etdirəcək. Babayan artıq cinayətlə bağlı açıqlama verib. Buna görə də hələ ki aydın deyil, qalanların qaçması üçün bir yer var mı? Statın sonu.